Assalamu aleykum əziz Baraka Çərəz evinin izləyiciləri. Birinci gün, yəni iyul ayının 20-si Bakı sifarişlərimizi hazırlayırıq. Deməli, Biləcəriyə, Elmlərə, Zaqatalaya və Neftçilərə və Bakıxanova sifarişlərimiz var. Yağ sifarişləridir hamısı. Və eləcə də bundan əlavə başqa sifarişlərimiz də var. Onu da çəkilişini edək. Bundan əlavə Qaraçuxura sifarişlərimiz var. 20 litr bir nəfərə, 10 litr bir nəfərə. Eləcə də zeytun yağı sifarişlərimiz var. 5 litr isti sıxım, 5 litr soyuq sıxım və zəncəfil tozu sifarişimiz var. 10 dənə 100 qramlıq qara stiot sifarişimiz var. 30 ədəd 100 qramlıq. Eləcə də təmiz sarı kökümüz var. Sifarişimiz var. 30 ədəd, 33 ədəd daha doğrusu 100 qramlıq. Və eləcə də başqa sifarişlərimiz var. O da darçın tozudur, təmiz darçın tozudur, sirkədir, alma sirkəsidir və başqa sifarişlərimiz də var. Ayın 20-si, iyul ayının 20-si Bakı sifarişlərimizi çatdırırıq. İstəyən əlaqə saxlasın, çatdırılmamızı edək.